Türkiyəli aktrisa Nur İncəgül dünyasını dəyişib. Biqaz xəbər verir ki, Nur uzun müddətdir ağciyər xərçəngindən əziyyət çəkib. Onkoloji xəstəliyə qalib gələ bilməyən İncəgül 77 yaşında həyatını itirib. Aktrisanın vəfatı haqda qızı Bir Tanim Candanir sosial şəbəkə hesabında məlumat verib. O, xeyli müalicədən sonra anasını xərçəngdən itirdiyini yazıb. Allah rəhmət eləsin.